Azərbaycan tarixi 7-ci sinif. Bölmə. Vahid Azərbaycan uğrunda. Dərs 23. 15-ci əsrdə ictimai siyasi və iqtisadi vəziyyət. Dövlət idarəçiliyi. Bahalı və Bayandurlu sülalələrinin hökmdarları padşah adlanırdılar. Həsən padşah isə Osmanlı dövlətində olduğu kimi sultan titulu da qəbul etmişdi. Şirvanda dövlətin başçısı şah titulu daşıyırdı. Padşah, şah qeyri-məhdud hakimiyyətə malik idi. Onun bütün tapşırıqları dərhal yerinə yetirilirdi. Dövlət idarəçiliyində padşahdan sonra ikinci şəxs ordunun baş komandanı idi. O, Əmr-əl-Ümərra, əmirlərin əmri titulu daşıyırdı. Sonrakı yeri cühanların başçısı Sədrəzəm Mövlana tuturdu. Dördüncü pillədə baş vəzir dururdu. O, daxili inzibati və xarici işlərə, dövlət gəliri və maliyyə işlərinə baxırdı. Həm də şahın möhürdarı, sahibi divan idi. Dövlətin daxili həyatında oturaq feodallar, ali müsəlman ruhaniləri, yarım köçmə hərbəyanlar mühüm rol oynayırdılar. Həyatının çox hissəsini hərbi yürüyüşlərdə, müharibələrdə keçirən hökmdarlar döyüş zamanı zirehli geyim geyinir, başlarına dəbilqə qoyurdular. Qoşun əsasən kaman və ox, nizə və qılıncla silahlanırdı. Həsən Padşah ordunu odlu silahla təchiz etməyə təşəbbüs göstərsə də, bu işdə ciddi uğur qazana bilmədi. Qeyd edim ki, Ağqoyunlu dövlətində ordu iki hissədən ibarət idi. İlahlardan toplanan qoşunlar, xassə əsgərləri, daimi qoşun. Qaravıl dəstələr kəşfiyyat işini həyata keçirirdi. Hərbi yürüyüşlərdə ordunu musiqiçilər dəstəsi müşahidə edirdi. Hücum vaxtı yaranaylar, uzun zurnalar, qələbə qazanlarında isə təbil və nağralar çalınırdı. Ordunun əsasını yarım köçmə tayfalardan yaradılmış atlı qoşun dəstələri təşkil edirdi. Qoşun dəstələrinin başçısı Əmir adlanırdı. Torpaq sahibliyi və vergilər. Hərbi işlə məşğul olan yarım köçmə yanlara qoşunda xidmət əvəzində sorqal adlı irsi torpaqlar paylanırdı. Qeyd edim ki, sorqal Monqolca ehsan, bəxşiş demək idi. Sorqal sahibi vergi toxunulmazlığı hüququna malik idi. Bu dövrdə divan xas, hakim sülaləyə məxsus mülk və səma torpaqları da qalmaqda idi. Qeyd edin ki, bu dövrdə idarəetmə sisteminə Ali Divan məşvərətçi orqan idi. Kənqaş qapalı məşvərətçi orqan idi. Təvaçi vilayətlərdən qoşun toplayan qaz isə şəriət qanunları əsasında vilayətlərdən məhkəmə və dini işlərə baxırdı. Həm də bunlar aid idi. Azərbaycan dövlətlərinin iqtisadi qüdrətinin əsas mənbəyi əhalidən toplanan vergilər idi. 15-ci əsrdə əhalidən müxtəlif vergilər toplanırdı. Əsas vergi istehsal edilən məhsula görə alınan malcəhət idi. Kəndlilər suvarma suyundan istifadəyə görə bəhrə, maldarlar, otlaqdan istifadəyə görə soban bəyi vergisi
ödəyirdilər. Sənətkar və tacirlərdən tamğa vergisi alınardı. Xristian əhalidən cam vergisi cizyə alınardı. Qeyd edim ki, Həsən bəy tamğanı ləğv etmək istəyirdi. Lakin əmirləri onunla razılaşmadılar. Ona görə də tamğanı yarbayara azaldaraq 20-də 1 dirhəmə çatdırmışdı. Həsən Paşa güclü mərkəzi hakimiyyət yaratmağa, qayda qanunu möhkəmləndirməyə çalışırdı. O dövləti iqtisadi və siyasi cəhətdən gücləndirmək, vergi toplanmasını nizama salmaq üçün Həsən Paşanın qanunları adı ilə məşhurlaşan, hətta 16-cı əsrdə də qüvvədə qalan qanunnamə hazırlatdı. Müasirləri tərəfindən yüksək qiymətləndirilən bu qanunnaməyə görə vergilərin miqdarı qismən azaldıldı. Əsas vergi müvazinət məhsulun 5-də 1 qədər müəyyən edildi. İqtisadi dirçəliş 15-ci əsrin 30-80-ci illərində ölkəmizdə vəziyyətin qismən sabitləşməsi, iqtisadi tənəzzülün dayanmasına, şəhər həyatının canlanmasına səbəb oldu. Təbrizin sənətkarlıq ticarət mərkəzi kimi rolu daha da artdı. 15-ci əsrin ikinci yarısında Bakı, Xəzərdə başlıca limana çevrildi. O dövrdə Şamaxda olmuş İtalyan səyyahı Contarini bu şəhəri həyat üçün əlverişli olması və məhsul çoxluğu baxımından Təbrizdən üstün hesab etmişdi. Bu dövrdə Gəncə və Ərdəbil şəhərləri də mühüm sənətkarlıq və ticarət mərkəzləri idi. Azərbaycan dövlətlərinin iqtisadi qüdrətinin mühüm bir mənbəyi də xarici ölkələrlə, xüsusən Avropa ölkələri ilə ticarətdən qazanılan gəlir idi. Qərb ölkələri ilə ticarətdə Azərbaycan ipəyi əsas rol oynardı. Azərbaycan ipəyinin əsas alıcıları olan İtaliya tacirləri Qaradənizdən Azov, Don, Volqa, Xəzər su yolu ilə Azərbaycanın ticarət mərkəzlərinə gəlirdilər. Azərbaycan xam ipəyi Bursa və İstanbulun toxuculuq müəssisələrinin xamalla təmin edilməsində də mühüm rol oynardı. Xristian əhalinin vəziyyəti Azərbaycan hökumdarları müsəlman təbələrlə bərabər Xristian əhalinin də qayğısını qalır. Onlarla şəriət qaydalarına uyğun ədalətli davranırdılar. Xristian kilsəsi və Xristian din xadimləri bir sıra imtiyazlara malik idilər. Gürcü və erməni ruhani təbəqəsi vergilərdən azad idi. Kilsə və monastırlara, məxsus torpaqlara və digər əmlaka vergi toxunulmazlığı hüququ verilmişdi. Belə əlverişli şəraitə görə Erməni Qırqoyan kilsəsinin başçısı Katolikosluğunun mərkəzini Klikiyanın Sis şəhərindən İrəvan bölgəsinə Etməyəzinə Üçməyəzin Üç kilsə köçürməyə icazə istədi. 1441-ci ildə Baharlı hökumdarı Cahanşah buna razılıq verdi. Bu məqsəd üçün Etməyəzin Yepiskopu Azərbaycanlı feodallara, Əmir Rüstəmə və Əmir Səidin oğlu Pir Hüseynə məxsus torpaqları satın aldı və erməni kilsəsinə bağışladı. Bu hadisə İrvan bölgəsində erməni təsirinin güclənməsinə səbəb oldu. Sonrakı dövrdə ermənilər Qərbi Azərbaycanda İrəvan və Göyçə bölgəsində Alban xristian abidələrinin, kitabələrinin və
digər simvollarını saxtalaşdırıb erməni abidəsi kimi təqdim etməyə başladılar. 15-ci əsrə aid Azərbaycanın memarlıq abidələrinə gəldikdə isə bu kitabda verilməyib. Mən sizə əlavə olaraq deyirəm, Bakıda Şirvanşahlar Saray kompleksi və Divanxana, Təbrizdə Göy Məscid 1465-ci ildə Təbrizdə Qaraqoyunlu Cahanşah tikdirmişdi. Təbrizdə Həsən Padşah Məscidi, Təbrizdə 5-5 Saray kompleksi 1483-cü ildə Ağqoyunlu Yaqub Padşah tikdirmişdi. Kompleksin kitabxanası, məscidi, min çarpaylıq şəfa evi, Cıdır meydanı və xiyabanı var idi. Təbrizdə Qeysəriyyə bazarı. Qeyd etmək istəyirəm ki, Həsən Padşahın tapşırığı ilə Oğuz türklərinin tarixi yazılmışdı.